Ukrayna Silahlı Qüvvələrinin Lvov desantçıları Pskovdakı 76-cı Hava Hücumu Diviziyasının bölmələrini məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Desant Hücum Qüvvələrinin komandanlığı məlumat yayıb. Görüntülər Ukrayna Telegram kanallarında paylaşılıb. Bildirilir ki, Ukrayna ordusunun hərbçiləri Rusiyanın Pskovda yerləşən 76-cı Hava Desant Hücum Diviziyasının 2 döyüş maşınını və 14 hərbçisini məhv ediblər. Həmin görüntüləri təqdim edirik. Брались на рибалочку, сейчас я вам покажу их удочки. Эти дивиться. Ну как, пацаны, наловили рыбочки? Так здыхают.